Ülkenin 90% gideceği yere senle gelir. Haberin var. Var, haberim var. Sen yola kiminle çıkarsan? Mən hemen o danışdığımız programı sessiz istifadə edirəm, biləsən. Gel bir sesli istifadə elə. Daxili monolog diyor. Yoxsa sən təsəvvür edirsən. Bir dəfə olub, bir dəfə olub ki, səsini yandırmışam və söyüb söndürmüşəm. Söyüb söndürmüşəm? Söyüb söndürmüşəm. Çünki mani olurdu. Maşında gedən diyalogumuz var idi. Mani olurdu. Nədə kəsdə səs. İki tur aldı. Nədə kəsdə səs. Bir dəqiqə diyor.